Hacı Qabul şəhərinin Aliağa Vahid küçəsi 47 ünvanında yerləşən 13 ailənin yaşadığı bina hələ keçən əsrin əvvəllərində tikilib. Bu dövr ərzində bina bir dəfə də olsa təmir olunmayıb. Sakinlər haqlı olaraq binanın yaşayış üçün yararlı olmadığını, qəzalı vəziyyətdə olduğunu deyirlər. Binanın sakinləri qeyd edirlər ki, artıq binanın divarlarında və balkonlarında qalın çatlar əmələ gəlib. Sakinlər qorxa-qorxa binada gecələyirlər. Bəzi mənzillərin sakinləri evlərini tərk edib kirayə mənzillərə köçür, bəziləri isə yaxın qohumlarının evlərinə sığınırlar. Xoşa gəlməz hal odur ki, 21-ci əsrin sakinləri ümumi ayaq yolundan istifadə edirlər. Binanın kanalizasiya sistemi sıradan çıxdığından bina ətrafı ərazidə antisanitariya hökm sürür. Daha ətraflı əməkdaşımızın hazırladığı reportajda. Süleymanova Firuzə Həmid qızı. Mən bu binada yaşayıram 85-ci ildə. Bura biraz ən sistələr biz bura köçəndə biraz yaxşı idi. Ondan bəri bəlkə 20 ildir biz hər yerə yazmışıq. Lazım yerlərə. Necə lazımdır da? Yazmışıq ki, şurada bina qəzalı vəziyyətdədir. Hər dəqiqəmiz qorxuludur. Özünüz də görürsünüz, hər dəqiqəmiz qorxuludur. Hara yazdıq, elə cavab gəldi ki, baxdıq məktubuza, da heç nə... Neçə ilin binasıdır bu bina? 100 ildən çoxdur tikilib bu. Heç vaxt təmir olunmuyor? Yox, yox, heç vaxt. 85-ci ildən şəxsən mən burada yaşayıram. Burada təmir zat söhbət, heç kəs gəlib deməyib ki, burada siz nə qarşısınız, nə iləyir? Məhəmmədova Çərkəz Tapdıq qızı, 41 ildir burada yaşayıram. Bura Allah uçub tökürüb, xaiş eləyirəm sizdən, çox ağır dərəcədə. Qurban olumu prezidentimizə, pensiyamızı qaldırıb, bizim övümüzü də tiksin bizə versin. Xaiş eləyirəm, Allah köməyi olsun. Xəstə uşağım var, 3 illi yorğan döşək xəstəsidir, 40 yaşı var. Düşürdə bilmirəm aşağı, gedəkün, mən xaiş edirəm, evimin için çəkün, görün nə vəziyyətdədir, başıma tökülür, xəstə uşağımın başına tökülür, uçan şeylər. Balaların axırı didərgin eləmişəm, göndərmişəm kəndə ki, öləndə cəhənnəm, mən ölüm, balaları qalsın. Evin içi tökülür padaloka, cır-cır eləyir, taxtalar tökülür beləncinə, padaloka. İki dəfə, üç dəfə icraya gedmişik, elə deyir, haçaq tikiləcək, onu da verəcək sizə, haçaq tikiləcək, onu da verəcək sizə. Ondan sonra da biz də gəlib o əlimizi üzüb otmuşuq aşağı, xaiş eləyirəm sizdən, Allah kömək üz olsun, pılına bir saat gəlirlər ki, pılı bir. Evin pulun bir, bizə ispiratka vermirlər ki, evin pulun bir. Gəlin gedə, mən övümün içini çəkin. Bir dərgin eləmişəm, bu uçur, bunda adam yaşayar, başıma dönüm. Burada adam yaşayar qorxudan. Aidiyyatı qurumu nümayəndəsi isə bildirir ki, Əliyağa Vahid küçəsi 47 ünvanda yerləşən bu yaşayış binası keçən əsrin əvvəllərində inşa olunub. Bu bina istismar müddətini çoxdan başa vurub. Bununla bağlı Nazirlər Kabinetinə, Fövqəladə Hallar Nazirliyinə, İcra Hakimiyyəti tərəfindən çox saylı müraciətlər olunub və müəyyən tədbirlər də görülüb. Siz ama çəkin özə göstərin, siz ama bir zaman gəlsin, bir dəfə də gəlsin, baxsın, nə olar? Biz də yazıq, biz də öv görmək istəyir, biz də insan ol, adam ol biz də. Mən 4 dən uşağımın qarşı çıxmışam bu evdə. Xaiş edirəm sizdən artıq dərəcədə. Bizə də köməklə, biz də təmiz evdə yaşamaq istəyirik. Biz də yaxşı ev, cana kimi yaxşı evdə yaşamaq istəyirik ki. Arif Balakişiyev, Ümid TV, Hacı Qabul.